Əməkdar artist Firuzə İbadova anası Hökümə xanım dünyasını dəyişəndən sonra ilk dəfə efirə çıxıb. Müğənni İlgizlə izlə proqramına qonaq olub. Anasından danışan sənətçi göz yaşlarını saxlaya bilməyib. Anam deyirdi ki, elə utanıram. Üstümdə elə əsir sən elə bil balaca qızam. Hər gün gənclər dünyasını dəyişir, şəhidlərimiz var. Göydə Allah, yerdə sən məni yaşadırsan deyə İbadova anası ilə bağlı xatirələrini bölüşüb. Qeyd edək ki, Hökümə xanım martın 9-unda 96 yaşında vəfat edib. Azərbaycanda bugün xəstəliyə 1333 yeni yoluxma faktı qeydə alınıb, 269 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Ölkə TV xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 18 nəfər vəfat edib. Müğənni Ülvi Qılınç xəstəliyə yoluxub. Bu haqda aparıcı Elgiz Əkbər məlumat yayıb. O bildirib ki, Ülvinin vəziyyəti ağırdır. Ülvi Qılıncın evdə izolyasiya olunduğunu, müalicəsinin davam etdiyini söyləyib.